O vaxt bu Bilgi Əbdüşağı yolunu inşa ediləndən sonra rahat avtomobil yolu ilə, baxın bu yoldan biz dönürdük, avtomobil yolu ilə daxil olurduq, rahatca 34-cü dalana keçirdik. Lakin bir ay olar ki, kimsə bu yolu qanunsuz olaraq zəbt edib, biz çətinlik çəkirik maşın yolundan istifadə eləməyə. Buradan qaz xətti keçir. Qaz xətti keçirilən yer ictimai yer sayılır, xalqa məxsusdur, dövlətin əmlakı sayılırsa. Bura nə tər hasar çəkilə bilər? Çünki buradan qaz xətti düz bu yolun üstündən keçir. Allah eləməsin, burada qaz sızması baş verə bilər. Həm də biz bu yoldan istifadə edə bilmirik. Çox xahiş eləyirəm, müvafiq orqanlar bizə köməkliyi göstərsinlər. Sadə vətəndaşlar dövlət qurumlarından narazı qalmasınlar, yol açılsın. Çünki biz bu yoldan mütəmadi olaraq istifadə eləyirik və bağ mövsümündən yararlana bilək. Biz əvvəl su maşınları bizə 20 manata Kürdəxanadan gəlirdisə, yolun bağlandığına görə, indi onlar bizə suyu gətirəcəklər 30-35 manata. Niyə görə? Çünki su maşını daxil olanda dövlətə məxsus olan su xətlərinin üzərindən keçəcək, onu yararsız hala salacaq, həmçinin geri qayıdarkən onlardan dairəsindən çıxış edib geri qayıtmalıdır. Bu da artıq xərcdir. Buradan belə düzün olmalıdır, o belə. Yoxsa bunlar çəkiblər, buranı kəsiblər bizim yolumuzu. İndi maşın zat gələndə gərək biz haradan keçək, gedək o anla fırrana, gələk geri gedək. Bu hasarın yəsi bilmirik, kimdir, gəlib eləmir zat. Heç xəbərimiz də yoxdur. Kət sovetinə demişik, o da deyibdi zada icra hakimiyyətini. İndi nə vaxt gəlib düzəldəcəklər, bax, burdan bu yana sökülməlidir. İndi biz maşınla gələndə gedək gərək o anla fırranıb gələk. Amma burdan olanda bizə primo yoldur, da, öz yolumuzdur.